qəbul olunurmu? Allah razı olsun. Biz, mən hər zaman söyləyirəm, deyəsən bir dəfə Hacı Şahinlə qonağımız olanda idi ki, Hacı Şahin dedi ki, bəzən insanlar Allahın əvəzinə bizim estağfurullah hökm verməyimizi istəyirlər. Amma bir adam ki, ləyaqətsizdir, ehtiqat hissləri yoxdursa, məncə onun ahirət dünyasında halı necə olacaq, bu dünyada artıq göz önündədir. Buyurun, cavab verin. Quranda mübarək bir ayədə Allah Subhanahu ve Teala buyurur ki, biz yalnız və yalnız təqvalılardan, yəni düzgün insanlardan, təqva əhlindən qəbul edərik. Bu ilahi vəddir. Bəli. Hər kəsin etiqadı dürüst olsa və əməli dürüst olsa, Allah Teala ondan da o savab gözəllikləri qəbul eləyər. İnsanın əxlaqı yerində olmalıdır, insanın etiqadı yerində olmalıdır, insanın insanlarla bağlılığı yerində olmalıdır. Amma Hacı, mən sizə bunu da deyim ki, biz insan, bizim boynumuzda biz insan olaraq başqa insanların da şərəf və ləyaqətini qoruma haqqı var. Bu o demək deyil ki, biz elə o biri tərəfi deyək ki, bu cürdür, gərək, niyə belə oldu, pislər. Amma insanları ümumi götürəndə onların şərəf və ləyaqətini, hörmətini, ehtiramını, abrusunu qorumaq da digər insanların boynunda bir fərzdir.